Hər kəsə salam, bu yaxınlarda sizə Huawei Nova 9 modelini təqdim elədim. Bugün isə yeni Nova 9 SE modeli haqqında danışacağım. Dizayn elə Nova 9'a bənzəyir. Kameraların yerləşməsində fərqi görə bilərik. Ultra geniş kamera daha büyükdür. Telefonun arxa hissəsi şüşədir və gördüyünüz kimi çox parlaqdır. 90 Hz tezliyində IPS LCD ekranımız var. Telefonun əsas kamerası 108 megapikseldir. Zəif işıqda belə mükəmməl şəkillər çəkə bilir. Fərqli çəkiliş rejimləri var. Bu əslində çox maraqlıdır. Eyni anda həm ön kamera, həm də arxa kameradan istifadə edərək video çəkmək olur. Xüsusilə bu vlog çəkənlər üçün məncə əla bir fürsətdir. Çəkilən videoları asanlıqla Petal Clip tətbiqi vasitəsilə redakt etmək mümkündür. 4000 mAh-lik bateriyası var. Bu həqiqətən də böyük bir üstünlükdür. Telefonda yüksək enerji səmərəliyinə malik 8 nüvəli Snapdragon 680 prosesorundan istifadə olunur. Büdcəsi münasib, göstəriciləri əla olan Nova 9 SE haqqında deyəcəklərim bu qədər. Növbəti videolarımızı izləməkdə olun. Hələlik!